ABŞ Maliyyə Nazirliyi İran nefti və neft məhsullarını daşıyan 5 şirkət və onların tankerlərinə qarşı sanksiyalar tətbiq olunduğunu açıqlayıb. Rusiya kütləvi informasiya vasitələri xəbər verir ki, bu barədə ABŞ Maliyyə Nazirliyinin sanksiyalar sahəsində icraya cavabdeh bölməsi olan Xarici Aktivlərə Nəzarət Ofisinin pres relizində bildirilib. Qurumun məlumatına görə bu neft məhsullarının satışında əldə edilən gəlirlər digər şeylərlə yanaşı Husiləri və onların yaxın şərqdəki hücumlarını maliyyələşdirmək üçün xərclənilir. O cümlədən Husilərin İsrail ərazisinə, eləcə də Qırmızı dənizdən keçən ticarət gəmilərinə raket və PUA-larla hücumları maliyyələşdirir. Husilər zorakılıq kampaniyalarını davam etdirmək məqsədindən İran neftini nəql etmək və satmaq üçün Səid Əl-Camal və onun vasitəçilərinin beynəlxalq şəbəkəsinə bel bağlamağa davam edirlər. ABŞ Maliyyə Nazirliyi Husilərə vəziyyəti destabilləşdirməyə imkan verən bu əsas qeyri-qanuni gəlir mənbəyinin qarşısını almaq üçün bütün mövcud vasitələrdən istifadə etməyə qərarlıdır. ABŞ Maliyyə Nazirinin terrorizm və maliyyə kəşfiyyatı üzrə müavini vəzifələrini müvəqqəti icra edən Bradley Smith deyib.